Valla deyilənə görə o şəxsi haqqı hesabda ola bilər, o xarici, o iki ölkə arasında kimlərsə nəsə qızışdıra da bilər. Onda o dəqiqləşdirmək lazımdır da. Əgər o İran hökuməti təşkil edibsə, onda cavab verməlidir mənə görə. Əgər o adamların öz şəxsi münasibətisə, onlara cəza verməlidirlər də orada. O dəqiqləşdirilməlidir. Sizcə Azərbaycan hökumətinin İrandakı səfirliyi bağlama qərarı doğrudurmu? Bağlanıb onda. İndi oradakı əməkdaşların təhlükəsizliyinə görə edib. Bəli, hə. Əgər qarantiya yoxdursa bağlamalıdırlar. Terrorun arxasında dura bilər. Dura bilər Fars, dura bilər Erməni. Bu ikisi. Çünki o ABŞ-ın Ahranik gözətçi heç onları sərf eləmədi ki, bu adam terrordur, əlində avtomat gedir, öldürəcək, qıracaq, nə edəcək. Heç baxmadı ona, minimaniyə vermədi. Deməli, bu qurulmuş işdir. Sağ olsun oğlanı ki, kömək elədi. Kömək elədi, heç olmasa başqalarına zərər gəlmədi. İranda səfirliyimizə qarşı baş vermiş terrorun arxasında kim durur? İran hələ özü kim duracaq ki? Valla, biz o qardaş bilirdik, müsəlman ölkəsi bilirdik, amma heç nə. Bu nə İslama yaraşmaz, nə dinə yaraşmaz. Yəni, faktus, bu da ona kamerada düşüb ki, qardaşım, yəni, bir eləyir, gir içəri. Bunu çıxıb uşağa da görsəsin, yəni, deyər ki, bu planlaşdırma, yəni, belə olar da. Sizcə Azərbaycan hökumətinin İrandakı səfirliyi bağlamaq qərarı doğru idi mi? 100%. Allah deyir ki, Quran-ı Kərimdə buyurur ki, möminlər qardaşdır. Elə deyir, başqa deyir, möminlər qardaşdır. O da Allah-u Əkbər deyir, biz də Allah-u Əkbər deyir. Gedib Erməniyə kömək edir, Erməniyə qardaşlıq edir. Hələ üstəlik də İsra günləri Paşinyanın arvadını götürüb aparıb şeyə, Məşədiyə. Məşədiyə aparırlar, oğlum Məşədi xanım. Bu nə dərəcədə düzdür. Həmişə bizə qarşı elə ozur olub, iftihai dövrdən elə belə də olacaq. Tak işte, o nə suyudan, nə qarşıq da mümkündür. Olmamış olmaz, çünki o boyda həngaməni o adam tək. O kimdir ki, o gələ biləcək o boyda həngamə edəyə orada. Mümkündür ki, o olmasın. Məlum şeydir, amma nə elə çıxılır uşağa da desin, bilər ki, bu İran hökumətidir burada, bu aydın məsələdir də burada. Əgəmləri İran hökuməti onun arxasında durmasaydı, o bizimkilərlə razılıq gələrdilər, o araşdırma var ha, araşdırmanı bir yerdə aparardılar. Sizcə Azərbaycan hökumətinin İrandakı səfirliyi bağlamaq qərarı doğrudurmu? Çox doğrudur, çox doğrudur. Nəinki Azərbaycan hökumətinə, orada o müsəlman dövlətləri var ha, onlar da bağlamalıdır, onlarsın da təhlükə var. Aydın məsələdir, terrorun arxasında ancaq Fars milləti, İran dövləti dura bilər də, bu onsuz da başqa dövlətlərə də o qədər belə terrorlar eləyiblər ki, terror ocağıdır ona. Ona görə də oradan o səfirliyi təmir çıxartmaq, vabşı ümumiyyətlə, onlarla bütün əlaqələri kəsmək lazımdır. Yəni, bu bizim bir nömrəli düşmənimiz oldu. İran hökuməti, İran hakimiyyəti, molla rejimi, başqa kimisə orada ola bilməz. İran molla rejimi, kim durmalıdır ki? Başqa kim olmalıdır? Mən belə düşünürəm. Uzun müddətdir də tanımamışıq, mən millətini. Məni sormuşuq, ona görə heç kimi qiymət verməyə bacarmamışıq. Başımıza bəla çəkirəmiş, abla, belə şeylər. İran hökumətinin başçıları. Məlumatınız vardı o hadisədə? Varım da. Yağın ki, əvvəldən qurulmuşdur. Ona görə ki, o girir içəri, orada polis dayanıb orada. Polis heç bir zad göstərmir. Əvvəl gəlir, qundağı ilə tüyən qundağı vırır oralığı, zəli çəkiş nəzarla vırır, sonra gedir. Sonra bu, zədən deməli, səfirliyin işçiləri oraya girəndə, gəlir maşını vırır, maşından gəlir o səfirliyin maşını vırır, səfirliyin maşını. Vırandan sonra, onlar takıltıya yaxın ki, ola bir ikinci şölə çıxırlar. Nəylə başa düşdüm. Şölə çıxanda, onlar, məsələn, bu, zadla gəlir. Yaxşı, oğlana, o oğlan ki var, onu zərərsizləşdirir. Ona qəhrəman adı vermək lazımdır. Orada nesi nəfərin o, indi 5 nəfər, 10 nəfər, nesi nəfər adamın o, həyatın xilas eləyir o adam. Elə İranlılar. İranla bizdə protif var axı, Zəngəzur azada qorə, indi Körpü azada qorə. Elə İranlılardır, nə çıxır elə İranlılar, başın altından çıxır. Bu terror
heç vaxt öz başına bunu eləməz. Mən öz fikrimi deyirəm. Mən elə bilirəm ki, İranın dövlət başçıları, dövlət qurumları özləri bunu düzü qoşublar. Çünki bunun özü burada onu görkəzir ki, o terror gəlir orada düşür, o mühazirəsi heç də orada eləmir. Heç bir şey görkəzmir. Demək bu, düzülüb qurulmuş bir şeydir. Mən elə başa düşürəm, bunu İran hakimiyyəti özü eləyir. Mən də bir vətəndaş kimi demək istəyirəm ki, bunun haqqında dövlət nümayəndələri ölçü götürmələri məsləhətdir. İranlamaq kim bura bilər? İranlamaq.